İslam Həmrəyliyi müasir çağırışlar və dini marifləndirmə, dini qurumlarla iş üzrə Dövlət Komitəsi Uca Rayon İcra Hakimiyyəti ilə birgə bu mövzuda regional konferans keçirib. Dini ekstremizm və radikalizmi fəsadlarından danışmaq zəruridir. Konfransda da məhz bu mövzudan bəhs edən fitnə sənədli filmi nümayiş olundu. Bu film gənclərin marifləndirilməsi, milli mənəvi dəyərlərimizə bağlılığın gücləndirilməsi və təbliği baxımından olduqca əhəmiyyətlidir. Bunu deyən Ucar Rayon İcra Hakimiyyətinin başçısı Mənsur Məmmədov ölkəmizdə milli mənəvi və dini dəyərlərimizə bəslənən ehtiramdan danışdı. Dövlət başçısı tərəfindən 2017-ci ilin İslam Həmrəyliyi ilə elan olunmasının qlobal əhəmiyyəti vurğulandı. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı da Azərbaycanda tarixən mövcud olan dini tolerantlıq ənənələrindən söz açdı. Ekstremizmin və radikalizmin multikultural cəmiyyətlər üçün zərərinə toxunan Natiq diqqətə çatdırdı ki, Odlar Hürdü Azərbaycanın dünyaya sülhsevər ölkə kimi tanıdan əsas meyarlardan biri onun məhz tolerant olmasıdır. Azərbaycan dövlətinin həyata keçirdiyi tolerantlıq siyasəti ölkəmizdə yaşayan milli və dini icmaların arasında dostluğun və qardaşlığın daha da möhkəmlənməsinə zəmin yaradır. Dini icma üzvləri, hüquq mühafizə organlarının rəhbərləri, dini işlər üzrə komissiya üzvləri, idarə müəssisə və təşkilatların təmsilçiləri və gənclərin iştirak etdiyi konfransda maraqlı fikir mübadiləsi aparıldı. Elmir Davudoğlu, Alidə Mustafayeva, xəbərlər.